xeyir, hamınızı xoş gördük. Evdə qala-qala iş yoxdur deyə, əlbəttə ki, bizim də canımız sıxılır. Nə edək dedik, bugün sizə açma bişirim dedim. Baxın, malzemələrin hamısını hazırlamışam. Mən də ilk kəs həyatımda xəmir yoğuracam. Görək necə alınacaq, sizlərlə bərabər baxacaq əlbəttə ki. Bunun üçün nələr lazımdır? Mən sonra əgər doğrudan da gözəl alınarsa və dediyimiz kimi alınarsa, sizin üçün tərifini də orada Instagram səhifəmdə və ya YouTube səhifəmizdə paylaşarıq. Neynə? 3 stakan ilıq sütümüzü qabımıza qoyuruq. Daha sonra üzərinə 3 xörək qaşığı pesokumuzu əlavə edirik. Daha sonra instant maya, mayamızı qoyuruq. Daha sonra pesokumuzu əlavə edirik. Yumurtamızı əlavə edirik. Və yağımızı əlavə edirik. Uşaqlığını görəcək, bu qısıtı məndən daha yaxşı bilirsiniz. Evdə daha çox bu işlərlə, bu işləri görən xanımlar. Valla, mamam dedi, əllə hiss eləmək olur, amma mən çox da gözəl hiss eləyirəm. Əlcəsiz işləyir, çünki onlar hiss edirlər, amma mən əlcə ilə daha yaxşı hiss eləyirəm. Çünki əməliyyat eləyirəm. Əməliyyat eləyəndə necə hiss edirəmsə əlcə ilə, enerji də xəmiri hiss edəcəyimi düşünürəm. Bunu qarışdırdıqdan sonra 9 su bardağı, yəni 9 stakan unumuz var burada. Unumuzu əlavə edəcəm. Əlavə edə-edə yoğuracağı yumuşaq bir xəmir alınması lazımdır. Daha sonra yoğurduqdan sonra bunu 30-40 dəqiqə mayalanmağa buraxacağım. Doğrudan da xəmir işi görmək çox zevkliymiş. Valla, inanın, xəmirə toxunmaq. Mən ilk kəs xəmir yoğururam, bilmirəm. Düzünü desəm, xəmir yoğurmağa heç vaxtım da olmayıb. Mama, niyə olmaq? Daha sonra bu açma şəklinə qədər çox gözəl bir xəmirdir doğrudan da. Görək bişəndə necə olacaq. İnanın, biz də, daha doğrusu, mən də birinci dəfə eləyirəm. Üzərini yumurtanın sarısıyla. Amma xəmir yumuşacıq. Doğrudan da çox gözəl bir xəmir gəlir. Mən bu xəmir işindən çox başa çıxmıram, amma anamın dediyinə görə doğrudan da xəmir yaxşı bir xəmirdir. Yüz 80 dərəcədə 15 dəqiqə bişirəcəyik. Görək necə olacaq, sizlərlə də paylaşacağım. Açmalarımız hazırdır, gördüyünüz kimi gayet yumuşacık oldu. Yani hələ düzü yiyib dadına baxmamışıq, ama gayet güzel görsənirlər. Bir kısmı da buradadır, bişirlər. Görək necə olacaq onlardan.